Hamıya salamlar. O cəmiyyətlər inkişaf edir ki, orada insanlar inkişaf edir, baxış bucaqları dəyişir, özlərini inkişaf etdirir, bir individum olur, yəni özünə məxsus olur. Demirəm, kamil olur, demirəm, ideal olur, amma kamilləşməyə, biraz mükəmməlləşməyə can atır, özünü öyrənir. Amma bizim cəmiyyətdə nəyə görə cəmiyyət dəyişmir? Çünki üç tərəfli dediyim kimi bu cəmiyyətdə elə bir insanlar konveyerdən çıxır. Məsələn, iqtidar koridorlarına baxın, iqtidar tərəfə. Eyni insanlardır, yuxarıdan aşağı. Yəni, elə bir ki, danışıqlarda, oturuş-duruşları da robot kimi. Müxalifət tərəfə baxaq. Müxalifət güya ki, oturub Facebookda virtual mübarizə aparır. Bir 5 ildə mən oraları öyrənmək üçün getdim. Çünki böyük tabloda yox, xırda, insanların xırda rəylərində kiçik bir cümlədə insanın mahiyyətini anlayırsan ki, o dar çərçivəlidir, yoxsa geniş çərçivəli. Və Facebookda da müxalifətin qazanı qaynayır. Orada bəzən görsən, yeni fikirli insanlar gəlir, yeni qüvvələr gəlir, amma orada da özü bilmədən, yəni manipulyasiya olunaraq onların qazanında bişir və zaman keçir, baxırsan ki, onlara oxşamağa başlayıb, hətta sənin hər hansı bir ümid gördüyün gənclər belə. Gəlirik cəmiyyətə, cəmiyyət deyəndə daha çox-çoxluq kütlədir və kütlənin dediyini eşitmək istədiyini deməli sən pafosuna, populizmlə deməsən onlar səni linçləyirlər. Və ona görə də Azərbaycan cəmiyyətində individumun özünü inkişaf etdirməsi və fərqli fikrin inkişafı üçün üç tərəfli bax bu cür divar hörülübdür və bunun içində olan insan isə sadəcə özünü qorumağa çalışır. Buna da nə qədər nail olunur, o da çətin məsələdir. Çünki qaçmasan, bu ölkədə həqiqətən də insanın nə beyni, nə ruhu, nə bədəni davam gətirmir. Və çox insanlar ya susurlar, öz qabıqlarına çəkilirlər, hansı ki, oxşaya bilmirlər digərlərinə. Çox insanlar qaçırlar və çox insanlar isə susurlar. Belə konveyerlər əlbəttə bütün dünyada var. Amma o dünyalarda fərqli fikirlər də, fərqli insanlar da var. Çünki onlar olmasa, təsəvvür edin ki, Azərbaycan fərqli insanı bir Azərbaycan dilini bilməklə və Azərbaycanın internet bölmələrinə, Instagrama, Facebooka, TikToka, YouTubea girməklə sən orada özünü inkişaf etdirə bilməzsən, tək tük insanlar var, onlar da ya rus dillidirlər çoxu, ya da onları tapmaq çox çətin olur. Bu qədər, belə deyək də, zibilin içindən inci dənələrini tapmaq da çox zor olur. Bəzən də ağırlı bir fikir söyləyən insanı zaman keçəndən sonra görürsən ki, o da məcbur olur axınla getməyə. Beləliklə, illər keçir, qərinələr keçir. Azərbaycan cəmiyyətində isə hər şey olduğu kimi qalır, bəzən də daha da pisliyə doğru gedir. Son dövrlərdə də qadınlardan şikayətləndiyini görürəm kişilərin. Əziz kişilər, siz o qədər qadınları əzdiniz, aldatdınız ki, təsir əks təsirə bərabərdir və indi qadınlar sizə aldadırsa, qadınlar sizə sizin etdiyiniz oyunları sizin başınıza açırsa, demək ki, bunu haqq edirsiniz. Yəni, bunu qadınlardan şikayətlənən kişilərə deyirəm. Azərbaycan qadın bir-birinin paxıllığını çəkməsəydi, bir-birini qısqanmasaydı, bax, Azərbaycan qadını nəsə edə bilərdi. Amma Azərbaycan qadınlarında da heyf ki, bir-birinə çəkməmək var. Yəni, bu, elbii ki, bu çoxluğun genində bizim toplumda olan kimi paxıllıq virusu məncə heç bir toplumda, yəni hər toplumda var paxıllıq, amma bizimkinin qədərini mən müşahidə etmədim. Bizim cəmiyyət hələ ki kişilərin cəmiyyətidir. Nə vaxt bu ölkədə prezident qadın olacaq, o da bax, Sandu Mayanı, Moldova kimi balaca bir ölkədə qadın hakimiyyətə gəldi. Bugün isə Amerikada seçkilərdir, yəqin ki orada da Haris gələr. Amma bizdə isə yüksələn qadının ayağından elə qadınlar çəkir və çox vaxtda görməzdən gəlir. Mən çox müşahidə elədim. Mən qadınların çoxuna gözəl dedim, qadınların çoxuna
dəyər verdim, yaxınlaşdım, onları dəstək verdim. Amma son anda gördüm ki, onlar, əgər mən biraz qabağa geçsəm, mən biraz şeyləsəm, onlar çoxu məni görməzdən gəldilər və arxamdan çox asıb kəsdilər, çox vurdular. Amma iş orasındadır ki, bu onlara xoşbəxtlik gətirmir. Ha, anlatsam da ki, paxıl artmaz, amma anlamadılar, getdi bu cəmiyyət, bitdi bu cəmiyyət. Beləliklə, əzizlərim, bu cəmiyyətdə nə kişilər ağıllı qadınlara dəyər verib, özləri bacarmadığı işi onların bacardığını görəndə ona dəstək vermirlər, nə də qadınlarımız. Ona görə də qadın enerjisi olmayan cəmiyyətdə bax bu cür vəziyyətdə qalar. City.